Nəzərdə çatdırım ki, Elm və Təhsil Nazirliyi və tabe agentliyi, Məktəbəqədər və Ümumtəhsil Dövlət Agentliyi tərəfindən artıq bu ildən etibarən demək olar ki, bütün təhsil müəssisələrində şagird davranış qaydalarının tətbiq olunması başlanılıb. Və əlbəttə burada başlıca məqsəd ondan ibarətdir ki, şagirdlər konkret olaraq həmin davranış qaydalarına uyğun öz hərəkətlərini tənzimləsinlər. Burada verilən kartlar, hansı ki, sarı, qırmızı və yaşıl kartlar ki var, bunlar sadəcə şagirdlərdə və eyni zamanda onların valideynlərində müəyyən o xəbərdarlıq xarakteri daşıyır. Tutaq ki, sarı kart alıbsa, şagird artıq burada onun yol vermiş olduğu hansısa davranışın demək olmasa düzəldilməsinə yönəlir. Qırmızı kart verilibsə, artıq bu o deməkdir ki, həmin şagird bir neçə dəfə davranış qaydalarını pozur. Yaşıl kart isə əlbəttə ki, şagirdin nəticələri yüksəkdirsə, yaxşıdırsa və nümunəvi şagirddirsə, o zaman təqdim olunur. Qaldı ki, bu kartların verilməsi şiddətə, bullyingə məruz qalmaq məsələsini qabarda bilər. Düşünmürəm ki, yəni qabarsın açığı. Burada bu kartların verilməsi birbaşa valideynlərin ən azı görməsinə və övladında hansısa istiqamət üzrə müəyyən olunmuş çatışmazlığın aradan qaldırılmasına hesablanır. Təbii ki, şagirdlər nümunəvi olmaq üçün artıq istəməyəcəklər ki, onlar hansısa kart əldə etsinlər, yaşıl kart istisna. Biz maksimum dəstək göstərməliyik bu prosesə, çünki bu prosesin məqsədi ondan ibarətdir ki, bütün təhsil müəssisəsində təhsil alanlar, təhsil müəssisələrində daha doğrusu təhsil alanlar hər biri müvafiq davranış qaydalarına əməl etsinlər.